Nədənsə cəmiyyətdə formalaşmış fikir var. Qadın zərifdir, incədir, qadın bacarmaz, o yükü qaldıra bilməz və s. Əslində, ən ağır yükü zərif çiyinlərində daşıyan elə analar, bacılar, qızlar deyil. Azərbaycan qadını tarix boyu hər zaman öndə olub, bugün də öndədir. Axı, hər şeydən əvvəl 44 günlük vətən müharibəsinin zəfərlə başa çatmasında rol oynayan qəhrəman igidləri onlar dünyaya gətirib. Onlar böyüdüb, onlar vətəni sevməyi öyrədib. Yurdun hər qarışını canından əziz bilən nəsil yetişdirən analar bugün oğullarını dualar la vətəni qorumağa göndərirlər. Onların haqlarının müdafiəsi isə dövlətin prioritet istiqamətlərindəndir. Qanunlarımız mükəmməldir. Yəni heç bir qanunda qadınların və yaxud da ki, kişilərin hüquqlarının tapdalanmasına bağlı təbii ki, müddəa yoxdur. Əksinə bu tam şəkildə müdafiə olunur. Biz müxtəlif sahələrinə baxsaq həyatımızın o zaman kifayət qədər mükəmməl qadın nümunələrini görə bilərik ki, onlar öz işləri ilə, öz fəaliyyətləri ilə, vətənə, dövlətə bağlılıqları ilə bir nümunə yaradırlar. Və məhz bu cür nümunələrin olması da hər bir cəmiyyətdə olduğu kimi Azərbaycan cəmiyyətində də inkişafı sürətləndirir, dünya dövlətləri arasında Azərbaycanın yerini xüsusi olaraq vurğuluyur. Bugün dövlət tərəfindən kənd və rayon yerlərində qadınların işlə təmin olunması, sahibkarlıq fəaliyyəti, iqtisadi həyata fəal iştirakını təmin etmək məqsədi ilə müxtəlif layihələr icra olunur. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi və BMT-nin inkişaf proqramı ilə birgə həyata keçirdiyi əməkdaşlıq çərçivəsində regionlarda 10 qadın resurs mərkəzi açılıb. Həmin mərkəzlərin təşkilatçılığı ilə 500-ə yaxın qadın sahibkarlıq fəaliyyətinə başlayıb. 8200 qadın isə müxtəlif təlimlərə cəlb olunublar. Qadın resurs mərkəzləri artıq 10 ildən artıqdır ki, fəaliyyət göstərir və bu müddətdə çox saylı qadınlar bu prosesə cəlb olunmuşlar. Onların vərdişlərinin, bacarıqlarının, biznes yaratmaq imkanlarının formalaşdırılması üçün onlara təlimlər keçirilir bu resurs mərkəzlərində və onların layihələri sonra maliyyələşdirilir. Müharibədən sonra işğaldan azad olmuş ərazilərdə son dövrlər Dövlət Komitəsi yenə də BMT-nin inkişaf proqramı ilə birlikdə 3 icma resurs mərkəzi yaratmışdır. Bağcıbədi, Horadiz və Tərtərdi. Hazırda ölkə ərazisində əmək qabiliyyətli işçilərin 52%-ni kişilər, 48%-ni isə qadınlar təşkil edir. Təhsil və səhiyyə sahəsində işləyən xanımların sayı isə daha çoxdur. Bundan əlavə, şəhid ailələrindən olan qadınların işinə təmin olunması və onların cəmiyyətə inteqrasiyasını dəstək məqsədi ilə müxtəlif məşğulluq layihələri həyata keçirilir. Həmin layihə çərçivəsində yerli və beynəlxalq ekspertlərin iştirakı ilə təlimlər təşkil edilir, seminarlar keçirilir. Bir sözlə, Azərbaycan qadını ictimai həyatın hər sahəsində fəaldır və illər keçdikcə bu aktivliyi daha da artırır, möhkəmləndirir. Bilura Mikayıllı, Tele Səhər.